Enlik kirşan yaraşmır bu dünyaya. Yer yaraşıq bərbəzəyi özündən. Dağ başına çaydan çaylaq nə gərək? Hündür zirvə daş kəsək özündən. İlk nəvəm də elə nə var özündən? Allahım yaradıb xoş saatında. Bərbəzəyi ilmənəxış xudadan. İlahi dəsxətli cizgi qatında. Çınar boylu, çınar qədli ilk nəvəm. Nəsil bağbaxçamda ən uca boylum. Qaş gözü qapqara, saçları şəvə. Çox istərdim yaşda o boyda olum. Dövrən ondan yana, zəmanə onun. Günəş ona doğur, onun üçün batır. Ay çəkib üzünə tüldən yaşmağın, onun üçün gizlədir, onun üçün açır. Mövsümlər dəyişir, fəsillər sıra. Aylar ilə uyğun, illər yaşına. Bu dünya onundur, ona fırlanır. El aləm dolanıb, dönür başına. Gecələr qaranlıq, gecələr aydın. Yaşı o yaşdır ki, zaman əsiri. Gündüzlər işıqlı, gündüzlər duman. Yaşı o yaşdır ki, duman əsiri. O yaşa cazibə qanunu tabi. Özü yerdədirsə, göylərdə ağlar. Gerçəklər bir yanda, bir yanda röya. Xəyaldan sarayı, min bir otaqlı. Saatlara laqeyd, vaxta biganə. Texnika dəlisi, kəşfə maraqlı. Zamandan tez iti, səsdən sürətli. Maşına həvəsli, sürətə bağlı. Gözündə kainat parla ulduzlar. Bir dünya sığışır hər ovucuna. İsti baxışından əriyir buzlar. Damcılar yığışır kirpi gücuna. Harada varsan orada gözəldir məkan. Gənclik taravətin üzərində şey. Harada varsan orada qəm-kədər yalan. Yer sənə minnətçi, göy sənə valiyyət.